Herkese selamlar. Benim adım Arzu ve kanalıma tekrar hoş geldiniz. Bugünkü videoda sizden gelen soruları cevaplandıracağım. Eğer çayınız, kofeiniz hazırsa gelin başlayalım. Birinci sorudan gelin başlayalım. Burcunuz nedir? Ben 1994 yıl sentyabrın 16 anadan olmuşam. Kız burcuyam ve kız burcunun bütün özelliklerini özümde taşıyorum. Növbəti suala keçid edək. Yoldaşınızla neçə ildir birliktəsiniz ve hiç ayrılık olub mu? Yoldaşımla mən 2011-ci ildə tanış olmuşam və 2011-ci ildəndir ki, birlikdəyik. Yəni, artıq 12 ildir ki, birlikdəyik. 3 il sevgili olmuşuq, 2 il nişanlı olmuşuq, 2016-cı ildə ailə qurmuşuq və hələ də ailəliyik. Yəni ki, artıq 12 ildir ki, birlikdəyik. Nə az, nə çox. Heç ayrılıq olubmu? Heç ayrılıq olmayıb, mən ümumiyyətlə küsüb barışan bir tip deyiləm. Növbəti sualımız isə belə səslənir. Necə olur ki, həmişə belə pozitivsiniz və enerjilisiniz? Təşəkkür edirəm. Biraz təvazökarlıqdan kənar olacaq, amma həqiqətən gündəlik həyatımda da mən pozitiv və enerjiliyəm. Amma hərdən elə anlar olur ki, mənim də əhvalım düşür. Misal üçün, mövqeyinin baş ağrılarım tutduğu zamanlarda. O hallarda mən kameradan uzaqlaşıram. Öz mənfi, negatif yüklü enerjimi sizə köçürməmək naminə. Nə storylər paylaşmıram və yaxud da YouTube üçün videolar hazırlamıram. O enerjini sizə ötürmək istəmirəm, ona görə. Amma hərdən dediyim üzrə mənim də başıma gəlir belə hallar. Qalan hallarda həqiqətən enerji doluduram. Mənim fikrimcə bunun səbəbi mənim səhər tez oyanmağımdan irəli gəlir. Mən səhərlər tez dururam, 6-da, uzaq başı 6:30-da və axşamlar da tez yatıram. Ona görə də səhərlər çox böyük enerji ilə oyanıram. Kitabları necə düzənli oxuyursunuz və hər şeyi necə zaman ayırırsınız? Çünki ev, uşaq, həm də bu platformada olmaq vaxt və zaman tələb edir. Təşəkkürlər, mən təşəkkür edirəm. Kitabları düzənli oxumağımın səbəbi mənim uşaqlıqdan kitab oxumağı bir rutin halına gətirməyimdən ibarətdir. Kitab oxumaq mənim bir həyat tərzimə, lifestyle-ıma çevrilmişdir. Yəni, kitab oxumaq mənim üçün hobbi deyil. Mənim həyatımın bir parçasıdır. Səhərlər bayaq da qeyd etdiyim üzrə mən 6-da, uzaq başı 6:30-da qalxıram və əgər gün ərzində elə olacaqdırsa ki, heç nəyə vaxt tapmayacağım, çoxlu işlərim olacaq, o halda səhər biraz da tez oyanıb, misal üçün 5:30-da oyanıb, mən yenə də kitabımı oxuyacağım. Belə şəkildə yəni vaxt çatdırıram. Yenə də hər şey zaman ayırmağımın digər ikinci bir səbəbi isə mənim bir gecə öncədən, bir gün öncədən hər şeyi növbəti gün üçün planlamağımdan irəli gəlir. Yəni, mən gecələr spisik yazıram, notlarıma yazıram, qoyuram ki, sabah nə işlərim olacaq və hər şeyi düzənli şəkildə tərtiblədiyimə görə hər şeyi növbəti gün vaxt ayıra bilirəm, hər şeyi çatdıra bilirəm. Ev, uşaq, həm də bu platformada olmaq bəli, həqiqətən də vaxt və zaman tələb edir, amma hər şeyi planlaşdırdığım halda hər şeyi çatdırmaq olur. Neçə yaşınız var? Sizi çox bəyənirəm. Çox təşəkkür edirəm. Bayaqda qeyd etdim, 1994-cü ildə anadan olmuşam. Yenicə 29 yaşım tamam oldu. Çox maraqlı bir sual gəlib mənə. Kimsəsiz adaya düşsəniz, yanınıza hansı üç vasitəni alarsınız? Mənə elə gəlir ki, kosmetik vasitələri nəzərdə tutursunuz. Tam səmimi sizə deyirəm ki, heç bir kosmetik vasitə mən götürmərəm. Amma kosmetik qismə aid olacaq vasitələrdə nəyi götürərəm? SPF, yəni günəş faktorlu krem götürərəm, diş fırçası və diş macunu götürərəm. Başqa heç bir kosmetika mənim yadıma düşməz, əgər kimsəsiz adaya düşəsi olsun. Üzünüzdə işləm var, çox gözəlsiniz bu arada. Çox təşəkkür edirəm. Xeyr dostlar, üzümdə heç bir işləm yoxdur. İndiyə kimi heç bir şey elətdirməmişəm. Amma gələcəkdə elətdirəsi olsa, ümumiyyətlə bu təcrübələrimi sizinlə paylaşacağım. Yoldaşınızla necə tanış olmuşsunuz, necə evlənmə təklif edib? Yoldaşımla mən 2011-ci ildə universitetdə oxuyarkən tanış olmuşuq. Mən 1-ci kursda oxuyurdum. Yoldaşım məndən bu arada 6 yaş yarım böyükdür. 2014-cü ildə isə mənə evlənmə təklif edib. Təkdaş üzük ilə çox sevdiyim yerlərdən, bizim üçün əziz olan yerlərdən birində evlənmə təklif etdim, mütəmmən də qəbul etdim. Növbəti suala keçid etmək istəyirəm icazənizlə və bu tipli suallar mənə inanılmaz dərəcədə çox gəlir. Həkimsiz, bəs niyə işləmirsiniz öz sahənizi sürə? Hər dəfə beynimdə o sualı fikirləşirəm. Bəzi dostlar, mən həkiməm, Azərbaycan Tibb Universitetinin Stomatologiya Fakültəsini bitirmişəm 2016-cı ildə. Bir neçə il həkim kimi fəaliyyət göstərmişəm. Daha sonra uşaqlarım anadan olduqdan sonra həkimliyi buraxmışam. Səbəbi isə uşaqlarım ilə çox zaman keçirmək istəməyimdən irəli gəlirdi. Çünki uşaqlar birazdan böyüyəcəklər. O körpəlik dövrlərini mən doya-doya yaşamaq istəyirdim. Onlarla həmin zamanları keçirmək, paylaşmaq istəyirdim. Ona görə də fiziki olaraq işə getməkdən imtina etdim və bu YouTube kanalımı açdım. Səbəbi sırf budur. Suallar inanılmaz dərəcədə çox idi. Hamısını cavablandırmaq təəssüf ki, alınmayacaq. Son bir sualımızla cavablandıraq və videonu sonlandıracağım. Bir də siz haralısınız? Çünki çox şirin gəlirsiniz, bilmirəm niyə. Çox təşəkkür edirəm. Mənim haralıyam sualına cavab vermək üçün mənim nəsil şəcərəmi çıxartmaq lazımdır. Hazırsınızsa gəlin başlayalım.
İlk yerdə gəlin ata tərəfdən başlayıb danışmağa. Düzdür, mənim atam Bakıda doğulub böyümüşdür, amma onların əsilləri, nəsilləri Azərbaycanlı deyildirlər, ərəbdirlər, hətta bizim nəslimiz Seyid nəslidir. Ana tərəfə baxdığımız zaman isə anamın atası düzdür, o da Bakıda doğulub böyümüşdür, amma onlar əslən İranlıdırlar. Yəni mənim ulu babam, babamın atası İranlıdır və 1930-larda və yaxud da 1940-larda Bakıya köçmüşdürlər və artıq babam burada doğulub böyümüşdür. Sonra da burada qalmışdırlar və heç vaxt İrana geri qayıtmamışdırlar. Anamın anası isə düzdür, onlar Bakılıdırlar. 7-8 nəsil Şüvalanlıdırlar. Bakının yeni Şüvalan gəldiyindəndirlər. Amma onların da əsilləri nəsillərini araşdırdığımız zaman deyə bilərəm ki, onlar ya Tatırlar, yaxud da Monqoldurlar və bəzi fiziki nüansları mən də öz üzərimdə daşıyıram. Misal üçün, gözlərimizdə biraz çəkiklik vardır. Burada patinkalarımız vardır. Hər iki nəsilin o fiziki xüsusiyyətlərini özündə daşımaq mənə böyük qürur verir. Və bu qədər. Ümid edirəm ki, sizə maraqlı oldu. Əgər bəyəndiysə, like etməyi və kanalıma abunə olmağı unutmayın. Gəlin səhərki videolarda görüşmək üzərə. Sağ olun, salamat qalın.